Nece garineler yorup gelmişsen, nece zincirleri kırıp gelmişsen, kimden ünvanımı sorup gelmişsen. Onsuz da çoğalmış zilli zulmetim, ay benim gözleri kör muhabbetim. Gönül verdim bir hayalı serhoşa, vurdu beni her kayaya, her taşa. Gidemrem bu yollar men koşa, heder olup her çekilen zehmetim, ay benim gözleri kör. Bu oyunda bir haksıza uduzdum, İlgarımla ilgarsıza uduzdum. Eşki kasıp bir varsıza uduzdum, apardı kalmayıp zerri zinetim, ay benim gözleri kör muhabbetim. Dürüst hayalımı şaşbaş salmışam, uzun geceleri oyak kalmışam, bir efi ilana lay lay çalmışam, çoğalıp kalbimde kinim, küdretim, ay benim gözleri kör muhabbetim. Gör düşmüşem ne günlerden güne mən, divane tek elden elenmen. Söz olmuşam her ağızda dilemen, nadanlar içinde itip hürmetim, ay benim gözleri kör muhabbetim. Kerem'in koru tek kor getiripsen, tilsimli donumu dar getiripsen, hesretten gözüme tor getiripsen, buydu mu bəxtime düşen xeletim, ay benim gözleri kör muhabbetim. Ay benim gözleri kör muhabbetim. Sağolay şefa, eller ve sağlık. Vallahi çayımı suyumu bol eləyir. Bir dönemimiz olmasa neyini yarar. Her vaxtınız xeyir olsun, hürmetli tamaşaçılarımız. Hoş gördük her birinizi. Yine Doğma kanalımızın efirinde tam səmimi vaxtında, vədəsində işine gücünü başladı. Bize uzaqdan, yaxından baxan, bizi izleyen, bizi gözleyen bütün tamaşaçılarımızı salamlayıram ve buradan tamaşaçılarımıza seslenmek istedim ki, əziz tamaşaçılarımız, bugün de çok güzel bir gün keçirdeceğiz sizli bizli. Dostumuz, gitara ifaçısı, Bərdəli balası,
Mehdi gəl, o dəqiqə Naybaxam necə baxır, o da bərdəlidir. amma Mehdi olacaq bizdən, çünki bilirsiniz ki, efirimizdə oldu və çox sayılı izləyicilərimizin yenə istəyi ilə elə instrumentalistlər var ki, onlar doğrudan sevilirlər, onlar doğrudan istənilirlər, xalq tərəfindən bəyənilirlər. Çünki Mehdi də uşaqlıqdan bu sənətdədir, toylarda, düğünlərdə, tədbirlərdə, məclislərdədir. Və bugün də o çox sayılı istəklərə əsasən Bayram Qabağı dəvət elədim ki, qardaşım gəlsin efirmə. Mehdi ilə bərabər, birazdan sonra Naybə xanım da bizimlə bərabər olacaq. Ümumiyyətlə, göz xəstəliklərindən danışacağıq, gözün görməsinin zəifliyindən danışacağıq, qlakomalardan danışacağıq, yəni gözdəki təzyiqdən danışacağıq, gözdə mirvari suyundan danışacağıq və onun əməliyyatlarından danışacağıq. Belə deyim də, günümüzün aktual və çox lazımlı bir məsələlərinə toxunacaq inşallah ki birazdan sonra. Amma hal-hazırda əziz tamaşaçılarımız mən təşəkkür bildirmək istəyirəm. Təşəkkür bildirmək istəyirəm kimə? Kimə təşəkkür edəcəm? Birinci əməkdaşlarımıza təşəkkür edəcəm ki hər gün bizi eyni saatda, eyni vaxtda çəkib sizə təqdim edirlər. Əlləri ağrımasın, yorulmasınlar. Xüsusən Eminə. Xüsusən Eminə təşəkkür edirəm. Və geyimimə görə təşəkkürüm olacaq. Geyimimə görə Nizami Robotik, bilirsiniz, illərdir o ünvanla geyinib gecinirəm. Bakıda düz bir gənclik metrosunun yaxınlığındadır. Atatürk prospektində. Hürmətli bəylərimiz, hal-hazırda indirimlər də var. Bu arada söyləyim, gedin istədiklərinizi alın. Saçıma görə də Trendə təşəkkür edirəm. Trend studiyada çalışan Anar bəyə, Əli bəyə, əlləri qolları var olsun. Mehdi buradadır. Gəl ay Mehdi, gəl görüm sən qardaş. Hər vaxtın xeyir olsun, necəsən Mehdi? Yaxşı ol, buyur əyləş görüm. Necəsən, nə tərsən? Şükür Allahın böyüklüyünə, şükürlər olsun. Biraz orada otur, səni rahat görüm. Kamerada sənin qəşəyin çəksin, Emin. Allah razı olsun. Necəsən, nə var Mehdi? Şükürlər olsun. Əvvəla xalqımızı salamlayıram. Hər vaxtları xeyir olsun. Allah qorusun. Qarşıdan gələn bayramımızı da bütün xalqımızın təbrik edirəm. Çox sağ olun. Ruzi bərəkətimiz bol olsun. Sağlamlığımız yerində olsun ən əsası. Və gözəl qardaşım sizi salamlayıram. Allah sizi var eləsin. Sahib dəvət eləmişsiniz. Rəhbəri başda olmaq şərti ilə mən hər birinizə minnətdaram. Çox sağ olun. Bu işçi kollektivinə minnətdaram ki, çox sağ olsunlar ki, bizim əziyyətimizi bir yerdə çəkirsiniz, var olasınız. Sağ ol, sahib dəvət eləmişsən deyəndə ki, ay Mehdi, bura sənin öz evindədir. Adam qardaşının evinə ürəyi haçan istəyir, gələ bilər. Allah razı olsun. Qapını döy, istəyir burada evində başqa qonaqlar olsun, kim olur olsun, fərqi yoxdur. Sən gəldinsə, gözünün üstə yerin var sənin. Çox sağ ol, gözünün üstə. Bir dənə qapını döysən, deyirsən, Samir, gəlmək olar. Oradan mikrofonu bu taxırlar, keçirsən evimin yuxarı başına, sənə çox istəyir. Allah necədir? Şükür, Allahın böyüklüyünə şükür, hər şey yaxşıdır. Hı-hı. Allah bütün övladları qorusun. Yaxşıdır. Böyüyünür artıq, hə? Böyüyün neçə yaşı var? 5-in içindədir böyüyün. Balaca? Balaca da 4-ün içindədir. 4-ün içindədir, Allahın bu gününə şükür. Mehsən biraz gec övladın oldu, hə? Neçə il? 15 il. 15 il. Görürsünüz, Allah taala verəndə verir. 15 il. Heç də söhbət olmuşdu evlada görə evdə? Yox. Heç var. Tam səmimi deyim ki, həqiqətən bizim aramızda o söhbət olmuyor. Çünki mən onu hər zaman demişəm ki, Allah istəsə verər. Allah vermirsə deməli məsləhət belədir. Biz Allahın nə məsləhət buyurursa biz onu qəbul eləməliyik və bir insan kimi, çünki bizi yaradan Allahdır. Yəni, Allah Teala bəlkə də ola bilərdi, 15 il elə qabaq verərdi, elə bir, məsələn, o uşaqda bir problem olardı ki, nə bilim, nə əziyyətlər çəkərdi, nə olur da. Amma mən bir Allahım şahiddir ki, bizim ailədənə söz-söhbət olmayıb ona görə və o 15 il, açıq deyim, 15 dəqiqə, yəni Allahın verdiyi hər an dəyərlidir, o sözsüz. Amma övlad gələndən sonra 15 il olubdur, 15 dəqiqə işi. İçəri bilirsən, 15 il keçməyib. Yəni, çünki
övladı da Allah olmayanların hər birinə nəsib eləsin. Mən arzu edirəm. Bax Mehdi, burdan mən bir sənə demək istəyirəm. Burdan üzüvü tutub o övladı bir il, iki il olmayıb, qaynana bir tərəfdən dümsüklüyür gəlini, baldız bir tərəfdən günün qar eləyir, həyat yoldaşı artıq sifət eləməyə başlayır, xanımına uşaq yoxdur, nə bilim falan şeydir, boşanırlar, hər gün evdə söz, söhbət, qırğın, qiyamət göyə qalxır. Bax, o insanlara nə demək istəyirsən? O insanlara bir dənə mənim öz hər zaman fikirləşdiyim, 15 ildə fikirləşdiyim bir söz deyim. Allahdan istəyim, hər gün o yuxudan duranda şükür eləyim. O, çünki insan yuxudan duranda şükür eləməlidir. Şükür edin ki, bu, həmin günü Allah Teala sizə bəxş elədi, bu gözəl bu həyatı yaşadınız. Və Allahdan istəyin ki, Allah, məni sevirsənsə, təbii ki, sevir ki, dünyaya gəlmişik. Məni övladsız qoyma. Mənim o səhər duranda yuxudan, mənim yanımda o bir dənə şaqqırılçısını mənə nəsib elə. Allahdan istəyəndən sonra, vallahi billahi, Allah yenə istəyirsən olsun evladın. Üzr istəyirəm, Allahın işidir. Bəli, əlbət ki. 4-5 dənə, əminim, ev doldu uşaqlardan, gəlmi. Allah olmayanların hər birinə nəsib eləsin, inşallah. Allaha qurban olum. Allah hər evdən o körpə qığılçısını nəsib eləsin. Onun gözəlliyi başqadır. İstəyir nə qədər pulun olur, var dövlətin olsa da, İnan Allaha, o övladın bir dənə səhər tezlənindən, o yuxudan duran gəlib sənə bir dənə ata deməyi, hər şey demək. Bəzən əz tamaşaçılarımız, nə qədər uşaq böyüyən, uşağın hər bir yaşı bir cür dərddir. Bilirsiniz, uşağın ən problemsiz vaxtı haçandır. Mən bunu özümdə analiz eləmişəm. Yəni, lap anadan olanda bir 5-6 yaşına qədər doğrudan çətindir. Ondan sonra düz 17 yaşına çatdı. Artıq 17 yaşından sonra hərli bir problem. Elə bir o inkişaf dövründə o kaprizləri başlayır, xarakteri dəyişir, bir də görsən lazımsız gözləmədiyim bir hərəkət edir. Biraz başqa cür olur da o formalaşdığı dövrdə. Amma valideyn var ki, övladının başını bıraxır, valideyn də var ki, övladın hər bir məsələsində yanımda olmalısan. Allah iraq eləsin. Pis yola düşəndə də valideyn onun yanında olmalıdır. Gözün çıxartmamalıdır, basıb. Dəstək olmalıdır. Düşdüyü vəziyyətdən çıxartmalıdır. Və onda görəcəksiniz ki, hər şey yaxşıdır. Bəli. Valla, indi o yetkinlik dövründə qızlarımıza, bir də demirəm hamısında, elələrinə var ki, oradan ağıllar başlarından gelir, bir şeytana uyurlar. Bir də görsən, lazımsız hərəkətlər eləyirlər. Orada utanmaq, çəkinmək lazım deyil. Övladın yanında olmaq lazımdır. Ata da, ana da. Eybi yoxdur, nəsə şeytana uyub, başına bir, nə bilim, bir hadisə gəlib. Yenə də o ən çətin məqamda sən övladının yanında dayanmalısın. Ki, narahat olma, mən sənin yanındayam, bunu bir yerdə atladacaq. Və zaman-zaman hər şey düzələcək. Biz özümüz səhv eləməmişik. Valla, hərdən fikirləşəndə adam utanırdır, ayda, kəşf bunu eləməzdim. Kəşf olmazdı. O qədər kəşkilər dediklərimiz var ki, kəşk bunu eləməzdim. İndiki ağlım olsaydı, adam var deyir, indiki ağlım olsaydı, filan kəsə evlənməzdim. İndiki ağlım olsaydı, filan kəsə ərə getməzdim, nə bilim, filan kəsə almazdım. O qədər dediyimiz vaxtlar olur. Ona görə də bu mövzuda çox diqqətli olmaq lazımdır. Mehdi, xoş gəlmişsən. Çox sağ olun. Bugün bilmirəm nə məsələdir, sənin əyğındandır. Keçən dəfə də Vəfa xanımla, bizim şairəmizlə, o da bərdəli idi, ondan düşmüşdün. Qismət. Bugün də səni evimə çağırmışam qonaq. Mən fikirləşirəm, başqa bir həkim olacaq bizdə. Sən demə, mən yanlış düşünmüşəm, bizim o Bərdə torpağının gözəl qızı. Mehdi, gəl əyləşək, onu da dəvət edeyim. Bax, görürlər ki, efirdəyəm, zəng sənin gün üstündə gəlib. Bax, görürlər ki, efirdəyəm, zəng eləyirlər. Hə, bilmirəm, nə məsələdir, nə işdir, qardaş. Yəqin efirdə görüb zəyin vururlar, sənə görə zəyin vururlar, səni deyirlər. Çağırım gəlsin, deməli, avtomoloq, gözündə problem var. Zəiflik əmələ gəlib. Əmələ gəlib? Bəli, hiss edirəm ki, gözümdə biraz, onu da hamısı... Yaxını oxuya bilmirsən, uzağı? Yox, yaxını. Bir dən bu eynəyə tək görüm. Amma düzün dənə.
Yok yok, ora uzağa bakma ondan. Bilsen neye bak ondan. Tak ona iğneyi. Hani mənə zəng gəldi. Bu neçə? Yaxın yaxşı görürsən? Yaxın əla görürəm. Başınız adı gicəlləndimədi? Yox, amma biraz açıq ki mənim gözüm üstündədir də ölçü başqadır. Yox, ölçü yox. Niyə professor oxşuyursan? Ölçüdən söhbət getmir. Görməyim yaxşıdır. Görməyin yaxşıdır, hə? Elə bir gözə bir işıq gəldi. Bir işığın biri sönmüşdü, biri yandı. Tam o dərəcədə deyil. Elə bir sanır. Hardasa belə hiss edirəm ki, göz ola bilirsin bir faiz ki. Faiz, bax belədir də. Yox, bir faiz, iki faiz ola bilməz. Çoxdur. Çox olar. Ola bilir, indi mən belədir. Hə, ən azı... Amma uzağa yaxşı görsən sən. Yaxşı görürəm, yəni heç bir problemi yoxdur olsa. Amma... Burdan sənə pul göstərirəm. Gör, bu neçə manatdır. Onu görməmək mümkündür. Cibimdə olan budur. Allah bol eləsin. Neçə manatdır? 50. 50 manat deyil axı, 100 manat. Mənim testimə bax da. Neysə gözü görməyən adamlar bir dənə pulu görürlər. Bəli. Valla o gözdən əlin olan insan, mənim bir tanışım var. Gözü sonradan tutulubdur, uşaq vaxtı gözü görübdür, indi bəlkə bir 20-30 ildir ki gözü görmür. Ondan sonra pullar da dəyişir filan beş məkan. Pulu verirsən əlinə belə eləyir. 50 manat, 100 manat, pulun elə bir ki, kağızından bilir, nəyindən bilər, deyirəm pul, yenə də pul. Görməyən də pulu görür. Həqiqətən uzaq görən ama. Maşallah. Hə, doğrudan... Ona görə sevə bilirsiniz. Hə, o istedadım var, çox uzaq görənəm. Atdığım hər bir addımıma diqqət edən adamım. Fikirləşərəm həmişə, bütün məsələlərdə. Fikirləşib sonra addım ataram. Yəni, kör-körənə elədim, vay, gərək eləməzdim deyə heç vaxt. Çox məsələlərdə eləməmişəm. Nabih xan, tamaşaçılarımız Mehdini gördü, sizi gördü. Bayaqdanından batırıb zəhinlər gəlir. Zəng vurmayın, SMS yazın. 100 dəfə demişəm, bu da 101-ci dəfə. Qlamankala nədir? Qlamankalardan danışaq, göz təzyiqindən də. Bu tibbi dildə deyəndə çox izləyicilərimiz də başa düşmür. Göz təzyiqi necə olur ki, ay Nabih xanım? Bəzən deyir ki, başımız partlayır, vurub gözümə ağrı. Demək o, göz təzyiqidir, hə? Bəli, yəni sırf həmişə ondan olmasadır, bəli, bir səbəbi də göz təzyiqidir. Qlaukoma el arasında qara su deyirlər, biz belə deyək, daha da aydın olsun tamaşaçılarımız üçün. Qara su, yəni gözün göz təzyiqinə bağlı görmənin pozulmasıdır, göz təzyiqinin qalxmasına bağlı, özür istəyirəm. Göz təzyiqinin qalxmasına bağlı olaraq görmənin pozulmasıdır, zamanla hətta körlüğa qədər gedib çıxara bilən xəstəlikdir və çox təəssüf ki, qlaukoma xəstələrində vaxtında müalicə olunmazsa görmə öldükdən sonra onu geri qaytarmaq çox çətin olur. Düzdür, müəyyən bir nisbət olaraq qaytara bilirik çox şükür ki, indiki dövrümüzdə. Amma yenə də biraz həm həkimin işini çətinləşdirir, həm nəticəmizi azaldır. Ona görə də birinci növbədə qlaukomanı mütləq vaxtında görmənizi itirmədən təyin etmək lazımdır. Demək, qlaukoma nədən yaranır? Qlaukoma ümumiyyətlə göz təzyiqinin qalxması ilə başlayan xəstəlikdir. Və göz təzyiqi gözdə maye axınının pozulması nəticəsində, yəni ön kameradan arxa kameraya maye axınının pozulması, mayen dövr edir bütün gün ərzində və bu dövranın pozulması nəticəsində göz təzyiqi qalxa bilir və qlaukomanın 3 növü var, açıq bucaqlı, qapalı bucaqlı və qarışıq qlaukoma. Açıq, qapalı bucaqlı qlaukomalar adətən bizdə şilem kanalı deyilən gözün trabekulasında şilem kanalı deyilən bir hissəsi var ki, oradan maye normalda axır ön kameradan arxa kameraya və şilem kanalı tutulan zaman bu zaman təzyiq maye dövrən edə bilmədiyinə görə o mayenin belə deyək, ön kamerada qalması hesabına təzyiq yüksəlir. Və bu təzyiq yüksəldiyindən də bu zaman buna qapalı bucaqlı qlaukoma deyilər ki, yəni o zaman dövrən orada pozulur, bucaq bağlanır və bu qapalı bucaqlı qlaukomalar tez bir zamanda göz bu yəni əlamət olaraq gözün çox bərk ağrılarını verə bilir. Başa vuran ağrılar, gözün özünün üstündə ağrılar, pristup şəkilli ağrılar. Bundan əlavə bəzən hətta qola, kürəyə, ürək nahiyəsinə də verir bu ağrılar. Bəli, qlaukoma ağrıları və bunu çox təəssüf ki, belə olduğu zaman da digər xəstələrlə dəyişik salır. Xəstələrdir və hətta həkimlərdə. Çünki yəni daha çox gözdən uzaq nahiyə ağrı verən zaman gözdən şübhələnmək heç kəsin ağlına gəlmir. Və bu zaman ilkin olaraq qlaukomada necə başlayır? Göz təzyiqi qalxır və gözdə ağrılar başlayır. Bu, qapalı bucaqlı qlaukomadır. Gözün önündə qara nöqtələr əmələ gəlir, gözdə dumanlanma, axşam görməsinin tamamilə pozulması baş verir. Və bu zaman həkimə müraciət edir, vaxtında müraciət edir.
edirsə, geri qaytarmaq olur. Əgər tam görmə siniri pozulmayıbsa, yəni görmə sinirinə təsir etməyibsə. Amma açıq bıçaqlı qlaukomalarda çox təəssüf ki, bu yəni ağrış pristupu olmur. Və bu əslində daha təhlükəli növüdür. Çünki tədricən baş verdiyinə görə xəstə ancaq artıq görməsi zəiflədikdən sonra hiss eləyir ki, gözündə nəsə problem var və həkimə müraciət eləyir. Və bunda da təəssüf ki, nəticəni istədiyimiz formada ala bilmirik, istədiyimiz kimi geri qaytara bilmirik. Ona görə də açıq bütün insanlar əslində 40 yaşdan yuxarı bütün insanlar ildə bir dəfə göz təzyiqini yoxlatdırmalıdır. Çünki bu qlaukoma hal-hazırda yəni əslində bütün bu, insanlarda bu bir xəstəlikdir. Bəli, xəstəlikdir və bu risk faktorudur və xüsusi bir konkret hər hansısa bir konkret bir səbəbi yoxdur ki, biz deyək ki, sadəcə bu səbəb olan xəstələrdə yaranır. Qlaukoma irsiyyətdən də yarana bilər. Məsələn, nəsildə köydə kimdəsə olubsa, onu da biz xəstəyə bəzən sual veririk ki, nəslinizdə gözü kör olan xəstəliyi tamamilə gözü tutulan belə bir yəni xəstəliyin adını bilməsələr belə belə bir xəstəliyi keçirən insan olub deyir yox atam anam 90 yaşınacan görüb amma məsələn biz bilmirik axı ulu nənəmiz babamız vəziyyəti necə olubdur yəni nəsil deyir ki biz 7 arxa nəsli nəzərdə tuturuq bəli 7 arxa dönənimizi deyirik və bunların hamısındakı problemlər gəlib öz bir, yəni 7 indiki dövrdəki belə deyək də nəvənin nəticənin qarşısına çıxa bilir və biz bunu bilmədiyimizdən durub da biz onu araşdıra da bilmədiyimizdən ən yaxşı profilaktika 40 yaşdan sonra bütün insanların ildə bir dəfə göz həkiminə müraciət etməsi, göz təzyiqini ölçdürməsi və əgər problem varsa vaxtında tədbir görülməsi məsləhətdir. Nəvə xanım, bir şey deyim sizə. Bax, bir də görürsən ki, gözün burasında, belə gözün bax, bu tərəfdə, qoy, daha aydın göstərim izləyicilərimizə. Bu burada ki, bilsən, bax, bir damar belə atır. O nədir? Əslində, o da göz təzyiqinin bir alamətidir. O da normal bir şey deyil. Bax, hələ əlimi düz qoymuşam. İndi də, bax, məndə atırma yavaş-yavaş. Əslində, oradan normalda damarların keçdiyi nahiyyədir əslində ora. Amma o, biz onu əlimizi vuran zaman çox hiss etməməliyik. Yəni, bir balaca nəbzi hiss edə bilərik. Amma o nəbz artıq vurur və biz onu əlimizin altında qabarıq şəkildə hiss edə biliriksə, bu artıq hansısa patologiyanın göstəricisidir. Hansı ki, bu zaman ya göz təzyiqi qalxıbdır və yaxud da ki, nevroloji problem olubdur. Yəni, o damarların hansısa gedişatında problem olubdur. Ki, orada dolğunluq, damar divarı, damarda dolğunluq yaranıb, qan dolğunluğu yaranıbdır. Yəni, damarda orada qan bambajı yaranıb da, belə deyək. Və onun sayəsində biz onu nəbz şəklində hiss edirik. Normalda, hə, biz əlimizi qoyan zaman bir yüngül hiss edə bilərik. Amma artıq bu, bəzən olur ki, hələ pasientlərdə gicgah nahiyəsində damar kənardan baxan zaman belə görünür, qabarır, önə doğru çıxır. Yəni, bütün bunlar, yəni, bunlar göz təzyiqində də ola bilir. Yox, partlamaq mümkün deyil, amma orada partlamaz, beynin hansısa bir nöqtəsində, beynin hansısa bir damar gedişatında partlaya bilər və yaxud göz dibində partlaya bilər. Ən yaxşı halda, ən bizim hətta ona sevinirik də belə deyək ki, yəni şükür ki, belə qutarıbdır nəticə. Gözün özünə konyunktiv və ya qansızma ola bilir və göz təzyiqi qalxan zamanda bu çox vallarda rast gəlir. Bəli, gözün içində qan laxtası olur. Biz belə xəstəyə əslində biraz bir növ belə sevinirik ki, şükür ki, başına beynə qansızmayıbdır, gözün dibinə qansızmayıbdır da. Yəni gözün önündəkini daha müalicə etmək daha asandır. Amma bu artıq risk faktorudur. Dibinə, bəli, göz dibində qansızmalar ola bilər ki, indi birazdan onlardan da biraz məlumat verərik pasientlərimizə ki, göz dibində qansızmalar hansı ki, şəkərdən yarana bilər, qan təzyiqi yüksək olan xəstələrimizdə yarana bilər və yaxud içki içən insanlarımızda yarana bilər ki, spirtli içki qəbulunda, hətta məsələn axşam tutaq ki, spirtli içki qəbul edən insandır, səhər durur, göz görmür. Tamamilə qəflətən səhər durur, gözü kör olubdur. Yəni artıq heç bir şey görmür. Onu müayinə zamanı biz baxırıq ki, gözün dibi tamamilə qanla dolubdur. Yəni bu mərkəzi venanın gözü torqışarın mərkəzi venasının trombozu nəticəsində yaranır. Yəni venanın torqışarın mərkəzi venasında tromb əmələ gəlir, lori dildə desək. Yəni biz, o tromb da partlayır. Yəni tromb əmələ gəlir trombun ön hissəsində və yaxud arxa hissəsində damar partlayır. Və bütün damar partladığı zaman da bütün qan torqışarın üzərinə sızır. Tamam. Nə baxın, danışacaq sizlə, hörmətli tamaşaçılarımız, gözünüzdə problem varsa, elə onda gözünüz bizdə olsun. Mehdinin ifasını təqdim edirik, ardınca reklam blokuna keçid alacaq, daha sonra biz yenə də qaldığımız yerdən davam edəcəyik. Nömrəni görürsünüz, problemi olan, gözündə problemi olan insanlarımız aşağıdakı telefonlarla əlaqə saxlasınlar. Çünki telefonlarımız aktivdir, Bənövşə xanım, Leyla xanım bütün zənglərinizə cavab verəcək. Mehdi, kitar abi götür, gəl qardaş.
Tamaşaçılarımız Mehdi. Aleyli, leyli, leyli. Yaman geçen giyfa eləmişsən ha. Allah köməniz olsun. Desən ilk nəfəsdən sonra ilk instrumentalistsən ha? Bilmirəm, 10 dəqiq deyə bilmərəm. Amma yəni... Fars mahnısıdır. Fars mahnısıdır bu. Amma bunu həqiqətən nəfəslə Zeynəbin səsinə düşüb də bunu. Çox yəni gözəl alıb. Sən də gözəl ifa eləmişsən, maşallah olsun. Geçen alıp istiyorlar toylarda ha? İstiyorlar, çok istiyorlar. Yani bundan ötürü o kadar zengiydi yani. Durdun. Vallahi. Bak ne yalan diyeyim, bir nefer deyimdir. Ona göre Naibe Han Beşli, siz neyse nasıl hafifteydiniz? Oraya danışabilmedim bizi çok, o mahnın değerini ki. Dedim yakin geç bakıp yoksa ne tarafıysa sen burada bize. Es tamoşaçılarımızı, əlaqə nömrəmizi görürsünüz. Mehdi Instagram'da ne gider? Dedim Mehdi Kitara. Mehdi Kitara. Bütün sosial şəbəkələrdə. Mehdi Gitara. Instagram izləyiciləri girin, baxın, orada geçək videolar paylaşacaq birazdan sonra. Naibə xanım, deməli, qalxılmalardan danışdıq göz təzyiqindən. O günləri TikTokda bir sənə görmüşəm. O günləri yox, dünən görmüşəm. Dedim, daibə TikTokda hər şey görmüşdüm. Bir dənə bu qalmışdı. Da Allah sonrasından saxlasın, gidin orada nələr görəcəm. Nəyi görməmişəm, sən hamısını o TikTokda gördüm ya mən axıra ki. Vallahi her şeyi orada gördüm. Yani ben herden şaka düşürüm. Orada diyorum, ah bu bir şey de var yemez. Dümür dünenler bir kızdı. Bir de gördüm, bir de Ömer'e başlı iki tane gözü var. Bakmam sana ona. Gözüm böyle arıladı, böyle soğuran gibi balaca bir şeydi. Onu koydu gözünün karasına, böyle bir tane soğurdu. Gözü çıktı şöyle. Senin bak bunun gözünün içi diri çıkardılar. Ha şey, implantı var da, gözünün implantı. O da var imiş. Protez, protezdi de, göz protezdi. Protezdi, ha? Hı-hı. Protez. Ama siz verirsiniz onları? Gözün enukleasiyası deyə yani gözün çıxarılmasını mən eləmirəm sözün düzü. Çünki onu daha çox gözün üstü məşğuldur. Yəni zərfəliyə vadına gözün üstünü. Yəni o sırf o işinə məşğul olan şöbə var. Bəs implantın keçirdiniz? İmplantı da, yox biz edirik. Biz normal implantı qoyduk. Yox onun üçün implant mərkəzi var. Protez mərkəzi var gözdə, gözün üstündə. Protez mərkəzində orada protez ölçülür. Ona uyğun protez təyin olunur. Göz qoruluş olaraq da belə deyək. Amma heç bir şey qoyulur, çıxar. Yox, o sadəcə görüntü verir də. Yəni heç bir, yəni göz funksiyası olmur. Sadəcə görüntü olaraq digər gözdən fərqlənmir də. Yəni göz kənarı baxışda. Xeyr, o zaman onun əməliyyatının növü var. Evisceratsiya deyirik. Yəni o zaman biz arxadakı əzələləri, göz əzələləri, gözü hərəkət etdirən əzələləri saxlayırıq və bir-birinə tikirik. Bu zaman gözün belə deyək, üzərinə qoyulan implant hərəkət edir. Yəni biri var sadəcə durduğu yerdə, taxasan durduq yerdə durur. O seçilir kənardan. Hmm. Bir də var digər göz kimi, digər göz hərəkət elədikcə bu implant da hərəkət eləyir, yəni protez də hərəkət eləyir. Və seçilmir kənardan heç bir formada. Yəni siz, hətta biz birdən gəlir, bizim özümüzdə belə mikroskopda baxan zaman görürük ki, bu göz implantımış. Yəni ona qədər biz belə hiss eləməyə bilirik. Hmm. O dərəcədə Allah mükəmməl hazırlanır. Bəli, əlbəttə. Onu da göstərməməsi şey. Üçün gərək vaxtında bütün müalicələr, göz xəstələrinin vaxtının üzərinə düşəsən. Baxdım, glaukomanın özü son həddə gətirib göz çıxarılmasına gətirib çıxarır. Yəni əgər heç bir vəchlə təzyiq düşmürsə, əməliyyat olunursa belə təzyiq düşmürsə və o gözün ağrısına xəstə dözə bilmirsə, məcbur olaraq o gözü çıxardırıq. Elə yaxşı ki, o mövzuya toxunduz. Bəli, o məcbur olaraq o gözü itirir. Gözünü itirir. Təsəvvür edin, həkimdə də ürək lazımdır. Bəli, çox elə mən o baxımdan da məşğul olmaq istəmirəm bu sayə. Hə? Çox çətin bir şeydir. Onu indi sənə işləyirəm, bilmirdim. Görsən, bizim əməkdaşlarımızın birinin gözü elə imişsən, deyilmə? Var, yəni elə bir... Və mənim həkimlik həyatımda... Onda bilinirdi ki, gözündə nəsə var. Nəsə var, istər-istəməz bilinir ki, nəsə bir göz obrisindən nə qədər olmasa normal göz deyildir, istər-istəməz. Bəli, bəli, hər şeyində keyfiyyətində fərq var. Bir şeyin keyfiyyəti olduğuna görə bahalılar bilinmir. Və Samir bəy, mənim həkimlik həyatımda çox pis təsir edən mənə o barədə bir hadisə olmuşdu. Deməli, uşaq atası ilə gəlmişdi, atasının gözü implant idi, cavan oğlan idi. Yəni, Bərdədə elə mənim pasiyentim idi Bərdədən. Deməli, mən bilmirəm, uşaq bilmir və gözü, bizdə bəzən o xəstələr gəlir, biz implantı ayda bir dəfə, iki aydan bir, özləri, məsələn, siz deyirsiniz ki, qız özü çıxardı, onu hər xəstə edə bilmir. Gəlir, biz o implantı götü çıxardırıq, təmizləyirik, yuyuruq, sonra həmən yer, yəni əməliyyat nahiyyəsini tamamilə bəli məhlula təmizləyirik.
yenidən qoyuruq yerinə. Yəni onun üçün ayda bir dəfə, iki aydan bir həmin xəstə gəlirdi və qızı ilə gəlmişdi. Mən də bilmirəm ki, qızın bilmir. Qızının yanında atasının, belə deyə də, implantını çıxardım. Uşaq birinci dəfə də atasını elə görür. Çox pis oldu. Yəni ata da yadından çıxıb mənə desin ki, qızım bilmir. Hə, o mənə inanırsınız ki, neçə ay mən onu təsirindən çıxa bilmədim. Yəni, yəni çox təsirli bir şeydir. Yəni, ona görə də implant səviyyəsində heç bir... Yəni, hamı bilir, uşaq bilmir də. Yəni, uşaq da başa düşür. Yəni, uşaq bilmirdi. Uşağı da sonradan başa saldıq ki, yəni, o sadəcə iqruşqa idi, belə oyuncaq idi, bu da o idi. Yəni, uşaq balaca uşaq idi, başa düşmədi. Amma, yəni, çox mənə pis təsir elədi ki, yəni, ona görə də mən həmişə bütün xəstələrimizə deyirəm ki, elə səviyyəyə çatdırmayaq ki, həkim də sizin qarşınızda aciz qalsın, bəli, yəni gözümüzü çıxarma səviyyəsi çatır. Nabi xanım, bəs bu gözdə mirvari suları var. Deməli, mən bax Nabi xanımla tanış olandan sonra verilişdə, Mehdi, bilmişəm ki, sən demə, deməli, kimin gözündə mirvari sular var imiş, gedib ona əməliyyat elətdirirlər, ha. Hamının gözündə linza var imiş. Bax, məsələn, pasiyent onu bilmir. Hətta sən, məsəl üçün, xəstəsən, getmirsən gözümün mirvari suyun, deyəcək, elə yaxşıyam, getdim mirvari suyumu əməliyyat elətdirdim, qəşəng görürəm. Xəstənin özünə belə demirlər, çünki ömürlük gözdə qalan bir şeydir. Başa düşdüyün, o linzadır sən demə. Gözə əməliyyat edirlər, linza qoyurlar. İndi çox xəstələr ödəcəsi olmur, biz bilmirsiniz, amma doğrudan belədir. Demirsiniz xəstələrə çoxuna, Nəmi xanım? Yox, elə bilirsiniz necə, yəni əslində deyirik necə. Məsələn, xəstənin özünə deməsək belə, yəni yanındakı kiməsə mütləq deyirik. Çünki həm də linzanın ölkə olaraq, istehsal olunduğu ölkə olaraq və yaxud növ olaraq qiymət fərqi var. Ümumiyyətlə, yəni seçim, xəstənin seçim şansı var. Ən yaxşı şansı ölkənin istehsalıdır. Yəni, biz daha çox işlədirik Amerika, Hollandiya, Almanya bu linzalara daha üstünlük veririk. Bəli, Avropa ölkələrinə. Və bir də ağlı linza deyilir. Bütün ölkələr var əslində, yəni bütün ölkələr var. Və bizim ən çox xəstəyət düzdür, biraz qiymət olaraq baxa çıxdığını hər xəstəyətə məsləhət görə bilmirik, amma ağıllı linza deyilən linzalar var ki, bu linzalar bizim normal billurumuzun, yəni mirvari suyu nədən yaranır? Birinci ondan deyim ki, mirvari suyu gözümüzdə bizim Allahın bizə verdiyi şəffaf linza var. Təbii, şəffaf linzamız var. Kənardan bizim yeritdiyimiz linza quruluşunda, belə deyək. Və o linzanın sayəsində biz görürük şəffaf olduğu üçün. Və zamanla müxtəlif səbəblərdən şəkərli diabet və yaxud irsiyyət, qan təzyiqinin qalxması, oynaması və yaxud reumatizma, zob xəstəliklərində və bütün yanaşı xəstəliklərdən yarana bilər. Və yaxud heç bir yanaşı xəstəlik yoxdursa belə irsiyyətin rolu var və yaxud hansısa travma almış ola bilər. Bütün bu digər səbəblərdən belə deyək, billur orada bulanır. Və bulandığı zaman, niyə adı mirvari suyudur? Bulandığı zaman sırf istifadə etdiyimiz mirvarilərə, mirvari daşlarına oxşuyur. Rəngi ağ olur və düzdür, çox gecikdirirsə, o artıq rəngi qəhvəyiləşir o billurun və o heç sevmədiyimiz bir növüdür, belə deyək, kataraktanın. Və biz əməliyyat zamanı biz bu billuru çıxarırıq və biz bunun yerinə nəyisə yeritməliyik, hansısa onu əvəz eləyən linza yeritməliyik ki, xəstə görsün. Onu etmiriksə, o zaman gərək xəstənin, həmən o linzanın ölçümü 20 plus 20 dioptriyə uyğun gəlir. Və biz onu yeritmiriksə, xəstə plus 20 dioptriyə eynək giyməlidir ki, o da hansı ki, təxminən belə 3-4 santı qalınlığında şüşədir. Yəni, gözün önündə, belə deyək. Əgər bu əməliyyatın mümkünsə, bəli, o mümkün, keçmiş dövrlərdə istifadə olunurdu o zaten. İndi çox məcbur qalmadığımız hallarda, yenizə yetmək mümkün olduğu hallarda istifadə etmirik. Və ağıllı linzalar nədir? Ağıllı linzalar, deməli, həmən qoyacağımız linzanın özünün həlqələri var. Və o həlqələrin hesabına necə ki, billur yığılıb açılma qabiliyyəti var, linzanın da yığılıb açılma qabiliyyəti olur. Və bu zaman, hətta 40 yaşdan sonra ki, biz ki, eynək giyməyə məcbur oluruq, biz artıq eynək də giymir o pasiyent. O pasiyent həm uzağı, həm yaxını yaxşı görür. Ağıllı linza qoyduran pasiyent, bəli. O pasiyentlərdə artıq heç bir məsafəyə eynəyə ehtiyac olmur. Amma bəzən o, biraz qiymət olaraq baxa çıxdığından, yəni linzanın özü qiymət olaraq baxa olduğundan, bəzən pasiyentlərimiz onu seçim eləyə bilmədiyindən, biz normal linzalardan istifadə edirik və bu linzalar qoyulan zaman isə biz, deməli, uzağa tam normal görür pasiyent, sadəcə yaxına, yaşına uyğun olaraq eynək yazılır. O da yenə deyil. Siz amma o qədər də baha deyil. O qədər də baha deyil amma yenə də... Gedib, belə deyim, özünə bahalı paltar alıb, gedib şub alabilir, gözü, əsas gözdür, belə bir çıxmasın. Ora
əli gəlmir ki, bir dəfəlik gözün əməliyyat elətsin, bu problemi aradan qalsın. Və bugün Milano Hospitalda əziz tamaşaçılarımız ən müasir inkişaf eləmiş ölkələrdən gətirilən tibbi cihazlar var. Xüsusən göz əməliyyatları üçün, gözün müalicəsi üçün, gözün gedib müayinə etdirmək üçün. Çox rahat, məsələn, mən getdim, 10 dəqiqə vaxtım keçmədi orada. Nabi xanım yanında olduq, tez gözümü yoxladılar. Bugünə qədər bilmirdim həqiqətən ki, mənim gözüm əməlli başa düşüb 40%-ə yaxını görməm. Uzaq desəm, biri 80 idi, biri 100 idi. Uzağı yaxşı görürəm, uzaq görürəm uşaq. Amma yaxını doğrudan əziyyət çəkirmişəm. Mehdinin ifası olacaq, amma sponsorlarımıza bir qısa olaraq təşəkkür edim. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsorudur Milano VIP Hospitalı. Hal-hazırda bizim oftalmoloqumuz, göz həkimimiz Naibə xanım qonağımızdır. Naibə xanımın qəbuluna yazılmaq istəyənlər aşağıda gördükləri telefonlarla əlaqə saxlasınlar. Öncədən qeydiyyatdan keçsinlər və sizə gün təyin olunacaq. Gəlin gözünüzü müayinə elətdirin. Əməliyyatlar, filanlar varsa da bilin ki, efirdən zəng vuran izləyicilərimiz üçün, efirdən deməli, qeydiyyatdan keçən pasiyentlər üçün 25%-ə Naibə xanım endirimlər var. Deməli, bütün əməliyyatlara filana, amma Naibə xanımın özünün qəbuluna belə 20%-də indirim var, buradan yararlanın. 45% indirim. Bu fürsəti məncə əldən vermək olmaz. Aqromala təşəkkür edirəm, əziz tamaşaçılarımız. Nəhayət ki, bayramla əlaqədar olaraq bugün Özbəkistandan mallar gəldi. Yeni mallar gəldi. Düzdür, mən bir balaca səhər tezdən yubandım gedib çəkməyə, göstərtməyə. Amma veriliş bitən kimi dərhal mən gedəcəm ora. Yeni mallar gəlib, nələr gəlib, nələr. Təsəvvür edin ki, baxın, uşaqlar üçün nə cür geyimlər gəlibdir. Dəsmallar, hamam xalatları, xanımlar üçün ev geyimləri, çöl geyimləri, bəylər, xanımlar, uşaq üçün iç geyimləri, yəni alt geyimləri, coraplar, dəsmallar. Hamısı, deməli, dəsmalların kilosu düşüb 12 manata, bayramla əlaqədar 11 manata, 20 neçə manata olan çəki ilə olan paltarların kilosu düşüb olub 16 manata. Yəni, bu bayramla əlaqəlidir. Mütləq gedin, alın, nələr gəlib ora, nələr. Bugün gördüm. Mənə çəkib atmışlar, verilişdən sonra birbaşa mən də gedəcəm oradan bir-iki geyimlər götürməyə. Təşəkkürlərim olacaq, deməli, ünvanları Sumqayıtda 41 ada, köhnə yarmarka deyilən ərazi var, bax, oradadır, Özbəkistan malları. Bax, belə bir mağazadır, mütləq gedin, oradan alış-veriş edin. Təşəkkür bildirmək istəyirəm Merinos xalça dünyasına, 350 manatlıq xalça indirimə düşüb olub. 75 manata Naibə xanım, İran xalçaları, 2-nin 3-ə, 3-ün 2-yə olan, 3-ün 4-ə, 2-nin 3-ə olan xalçalarına söhbət gedir, 75 manat olub. Gəncədə təsəvvür edir, elə ki, həmin o 75 manata bir xalça alırsan, üstə gəl, bir xalçada hədiyə verirlər. Heydər Əliyev prospektində, xalça dünyasında. Amma Bakıda Sədərək bazarındadır Merinos. Elə Sədərəyə girəndə görəcəksiniz onların toptan satışların. Tüllər, pərdələr, atlaslar 5 manata, 3 manata gətirib onu 25-30 manata alırsınız. Başqa yerdən gedib baha-baha almayın. Gedin birbaşa özlərindən alın. Mənim təşəkkürlərim olacaq kimə? Əlbəttə ki, saf boyalarımıza. Sözün əsr mənasında Azərbaycan inşaat sektorunda 2013-cü ildən fəaliyyətdədirlər. Saf boyaları çox keyfiyyətli boyalardır. Evini təmirlətdirən bütün hər kəsin diqqətinə çatdırmaq istəyirəm ki, bizim aqva stoplarımız var. Bunlar nədir? Aqlay daşlarının üzünə vurulur. Artıq da hər il gətirib onu qaşıtdırmağa lüzum olmur. Bir dəfəlik vurun, geçsin ömürlük. Silikonludur tərkibi, parıltılı, gözəl. Nə cür ilk gün vurublarsa aqlayları o şəkildərə qalır. Kərpiçlərdə istifadə edə bilərsiniz, dekorativ daşlarda istifadə edə bilərsiniz. Və bu boyalar, hörmətli tamaşaçılarımız, silikonlu boyalardır. Silikonlu boyalar nədir? Tutaq ki, bunu vurdun evin içərisinə, divara vurduq, olur şəkmi. Yəni, rəngi çıxmır. O birisi boyalar belədir ki, yuyan kimi rəngi çıxır. Bunlar silikonludur. Şüşə kimi olur. Paraşoklu su düzəld, yu hər il, gündə yu, keyfiyyəti qətiyyən itmir və bayırdakı nəmişliyi evin içərisinə ötürmür. Qoruyucusu var axı.
Evin çölü üçün de var, evin içerisi üçün de var. Her rengi var. Aya 100 manata, 80 manata kreditle de götürebilirsiniz. Faizsiz, zaminsiz, tek şəxsiyyət vəsiqəsiyle saf boyalarını, bak ünvanlarınıza çatdırmağa hazırıq. Əlaqə saxlayın, telefonları görürsünüz. Patron tumlar da bizimle beraberdi. Dadlı, lezzetli, keyfiyyətli patron məhsulları bütün supermarketlerde var. Alanlar, dadanlar bilirlər ki, patron başqadır. Öz aramızda günə baxan tumları çoxdur, amma patrondan yoxdur da. Gəlin bunu etiraf eləyək. Pantera və Fantastik mütləq dadına baxın. Və deməli, təşəkkür bildirmək istəyirəm kimə? Bizim Mebel sponsorumuza Vod Peker Nezrin Mebel Salonu, Düz Həzi Aslanov metrosunun arxa çıxışı. Məhəmməd Hadi 66 ünvanında yerləşirlər. Hürmətli tamaşaçılarımız, həm yataq dəsti Naibə xanım, həm də qonaq dəsti. İkisi bir yerdə 2700 manata. Çox ucuz. İkisi bir yerdə. Neçəyə düşür? 1200-1300 manata. 1350 manata da belə. 1350 manata yataq dəsti var. Amma yataq dəsti deyirəm, sizə də oyun oyuncağı yox, yataq dəsti. Adam yatanda durmaq istəmir üstündən. Hələ qonaq otağı meybeli. Oturursan süfrəyə, heç yemək gəlməmiş doğursan, elə meybellərdir. Qızlarınız, cehiz alanlar, gəlin yığın aparın, toydan yığılan puldan yavaş-yavaş gətirib verərsiniz. Day, bunu da gərək deyim sizə. Təşəkkürlər. Mehdi, gəl. O Türk mahnın var ya sənin, onu klip çəkəcəyik. İnşallah. Hansıydı? Yenə aşk aynı. Yenə aşk aynı yor. Odur, indi. İndi çıx yaşıl düzə. Hə, indi çıx yaşıl düzə. Əsl vaxtıdır. Yaşıl düzə çıxın da, görün neymişsiniz. Amma o aşk kaynıyor var. Mehdi demişəm, onu məxsusu mən tapışmışam. Amma onsuz gəlmə verilişə. Həmin mahnıya mən video görüntü çəkəcəm. İnşallah. Sənə söz verirəm. O musiqini çox istədiyimdə mən ona özüm şəxsən video görüntü çəkəcəm. İnşallah. Video görüntü deyirəm, ha sizə. Elə belə video görüntü olmaz da herhalda mənim çəkdiyim. Gəl qardaş, hə, burada.
Teşekkür ederim sana. Var olasan. Çok sağ olun. Yaşıl güzel çıkmanın esir vaxtı məqamı deyil. Nabi Hanım, bir izleyicimiz mesaj yazıbdı. Oxumaq istəyirəm mesajı, oxuyum da. Salam Samir, qonaqlarınızı salamlayıram. Göranboy rayonundan yazır bu izleyicimiz. Yazır ki, həkimə sualım var. Mənim və bacımda gözümdə uzağı görmə çox zəifdir. Bir gözümdə ancaq hərəkəti görürük. Yaxında görürük. Hərəkəti görürük, yaxında görürük. Yaxında lap yaxını görürük. Yaxında lap yaxını görürük. Uzağı çox zəifdir. Bacıma diaqnoz sinir qurması deyilib. Bunun müalicəsi var mı? Bu sualımıza Nabi xanım cavab versin. Həm də çəplik var gözümüzdə. Mən əməliyyat olmuşam həm çəplikdən, həm də göz dibində nədənsə əməliyyat olmuşam. Əməliyyat olmuşam, heç bir xeyri də olmadı. Əməliyyatların, heç bir xeyri olmadı əməliyyatların. Çəpliyi bu yadda əməliyyat etdirsək, düzələr, həm də görməmiz düzələr. Yazır ki, 29 yaşları var, xəstələrin müalicəsi ola bilərmi? Qeyd edim ki, uşaqlıqdan var bu xəstəlik. Oxusanız çox sevinərik. Deməli, mən belə başa düşdüm ki, görmə sinirində quruma var bacımda. Çəp gözlüyün əməliyyatı niyə xeyir olmayıb birinci növbədə? Çünki çəp gözlüyü çox güman ki, o xəstələrdə zəifliyə bağlı yaranıbdır. Biz o zəifliyi müalicə eləməmiş, çəp gözlüyü biz əməliyyat eləsək belə, yenidən əmən çəp gözlüyü geri qaydasıdır. Çünki zəiflik yerində durduğu üçün. Birinci növbədə zəifliyə nə edə bilərik, onu düşünmək lazımdır. Təbii ki, birinci baxmaq, müayinə etmək lazımdır ki, görək nə səviyyədədir. Çünki xanım dəqiq diaqnozunu belə tam düzgün bilmir də, yəni həkim olaraq belə onu müayinə edilməlidir. Tam baxılmalıdır göz dibinə, tam yoxlanılmalıdır. Bəli, görmə sinir atrofiyasının bizdə müalicəsi var və bunu mən artıq çox ürəklə, rahatlıqla deyə bilirəm. Demirəm sizə ki, yəni durub da 100% görmə verə bilmərik, bu mümkün deyil. Çünki görmə sinir atrofiyasının indiki dövrə qədər heç kərdə müalicəsi yox idi. Yəni, indi biz müalicə edirik, amma yəni müalicəni də 30-40% qarantiya verə bilirik, yəni 30-40% görməsi qalxa bilər. Və müalicə necə aparılır? Bizdə aparatlarla, özünüz bilirsiniz, yəni bizim Avropadan gətirilmiş aparatlarımız var ki, Milan Hospitalda, biz dərmandan demək olar ki, qaçırıq da belə deyək. Çox minimal səviyyədə dərman çalışırıq, istifadə edək. Və fizioterapiya aparatlarımız var, reabilitasiya şöbəmiz var konkret. Yəni o şöbədəki aparatlarla və adətən görmə sinir xəstəliklərinə, qlaukoma xəstələrinə mən məsləhət görürəm ki, xəstəxanada yatızdırırıq, hansı ki bizdə onun üçün şərait var, xəstəxanada yatızdırılır və həmin aparatlarla müalicəyə başlanılır. Paralel olaraq biz ona dərman müalicələri də edirik və bütün dərman müalicələri, orada keçirilən müayinələr və müalicələr ödədiyi məbləğin içərisində daxil olur və yəni belə deyək də, yəni gündə 2 dəfə müalicə kursu götürür və o məbləği, müəyyən bir məbləq ödəyərik, onu eləyirik və onun qalan bütün hər şeyi klinika qarşılayır. Yəni, bəli, onun nə dərman lazımdırsa, hansı, tək mənim yox, ümumiyyətlə, nevropatolog olsun, kardiyolog olsun, hansı xəstənin pasiyenti orada yatırsa, biz orada sadəcə müalicə pulunu götürür klinika xəstədən, aparatlarla keçəcəyi müalicənin pulunu. Yerdə qalan orada biz həkim hansı dərman istəyirsə, təyin edirsə, onu klinika qarşılayır, üstəgəl tomografiya olunur, üstəgəl xəstə orada hansı başqa digər problemi varsa, onlar müalicədən keçir, hansı həkim konsultasiyası məsləhətdirsə, konsulyum olunur və birlikdə tək göz yox, bütün orqanizm demək olar müalicə olunur. Nə güzəl. Mən Nabi xanım, telefonu həmən xanıma sizin telefonunuzda göndərdim ona, amma belə də ki, aşağıdakı telefonlarından əlaqə saxlaya bilərlər. Yəni, bizdə müalicə edə bilər. Müalicə möhtəşəmdir. Bizim Fərhadı salamlayıram buradan, aşıq Fərhad Tufan. Fərhad mənim, əzizim, dəyərli qardaşım. Mənə yazıb ki, Xəyyamla əsgər yoldaşı olmuşsan, həm də yazır ki, deyir, Mehdi ilk dəfə mənə sazı mən almışam. Almışıq. Pulla almışsan, pulsanmısan? Yox, indi qardaşdır, qardaşımızın qardaşdır. Xəyyamla mən üçün qulluq eləmişəm mən. Fərhad çox yaxşı insandı. Allah canlarını sağ olasın. Fərhadla nə qədər gözəl məlidir. Bugün də onlarla bir məclisdəyəm. İnşallah, Allah xoşbəxt edəsən. Bugün də onlarla bir məclisdəyəm. Məhəmməd qardaşımızın qızının toyunda iştirak edəcək. Allah qoysa axşam. Allah bütün xalqımıza toy nəsib eləsin. İnşallah, bizlər də gedək. Deməli, belə deyim də,
elə bir xəstəlik yoxdur ki, onun müalicəsi olmamış olsun. Maşallah olsun. Davran, bu çap gözlük elədi ki, heç kim istəməz də herhalde gözü çap olsun. Nedir, ya vəlvələdən, ya zəlzələdən. Bu çəplik varsa, bugün Milano hospitalda bunu aradan qaldırmaq mümkün. An məsələsidir. Çox mümkünlü bir məsələdir. Gəlin, qeydiyyatdan keçin əvvəl aşağı 2 nömrə ilə. Bütün müalicənizi Milano hospitalı öz üzərinə götürür. Yüksək səviyyədə gedin keyf edin. Mehdi, necə bir klip filan çəkmirsən? Mən... Elə bir, biraz təmbəllik var canında, yoxsa... Bir söz deyim, mənim ilk klipim çəkilib, Nail Naiboğlu çəkilib, Azərbaycan. Açın çəkmişsiniz? Bir neçə yer bundan qabaq mən. Yox, elə bir, birdən qızışırsan, o nənəmin bir sözü var, bir atımlıq barıtı var. Birdən elə bir, qızışırsan, birdən dayanırsan. Yox, indi özümə söz vermişəm ki... Dayanmıyorsan. İnşallah, göydə Allah, yerdə də sizin kimi dostlarım, başqa dostlar var ki, mənim həmişə dəstəklər sənə. Dəstək olurlar Mehdi. Təbii ki, indi bir şey deyim də, bir klipi çəkdirmək üçün, mahnını yazdırmaq üçün nə qədər xərc xəsarə. Adam gərək dostları, nə yalan deyim, bizə də elə işlərimiz var ki, sağ olsunlar, dostlarımız dəstək olurlar. Demək olar ki, kliplərimin elə əksəriyyətinin çəkilişində, bunların maddi məsələlərinə, elə deyilər sana bir şehir deyilən. Deyiləm şehir deyim, klip çəkdirin deyim. Sağ olsunlar, məsələn, kömək ediblər. Belə dostlarım var, həmin? Var, sağ olsunlar. Hər biri, valla, yəni, açıq deyim də. Yəni, mən bilirsən də, Şəmkir, mən rəqsi yazdım. Şəmkir dostlarım var, elə burdan bütün Şəmkirli dostları, Şəmkirli qardaşların hər birini salamlayıram. Məsələn, mən o rəqsi yazdım, məsələn, o Şəmkirli dostum sağ olsun, yəni onun sayəsində bütün xaricin xəsarətini hamısı klip o çəkdi. Klip çəkilməyib hələ. İnşallah onu düşünürük ki, yəni bir dənə klip çəkilsin, biraz havalar düzəlsin, inşallah o da olur. Yəni, bilirsiniz necədir, o deyir, yaxşı dost bərabərdir qardaşə. Yəni, o dostlarım var, sağ olsun, mən Allah canlarına sağ olsun. Allah belə pis səslənməsin, bir də görürsən adam heç qardaş da hayına gəlmir, amma mən müəyyən məsələlərdə görmüşəm, o dostun, çevirən, özlərini elə yetirirlər ki, deyirsən, heç qardaşım maraqlanmadı. İndi, pisinə gəlməsin, qardaşımın. Var belə işlər də vardır həyatımızda. Bir də görürsən ki, dur, qardaş çatana qədər və yaxud qardaş da həmin qıraqdadır. Amma dost sənə elə bir şeylər edirsin, ayrı bu nətər də var iş. Əlbəttə, var olsunlar. Yəni, bu pandemiyada bütün xalqımız çətini çəkdi. Nəyə ki, bütün xalqımız dünya çətini çəkdi. İnan ki, elə dostlarım vardır ki, mən elə adamam ki, yəni mən heç kəsini təmanla güdən adam deyiləm. Dolandırdılar səni. Yəni, sağ olsun. O dolandırmaq yox, Allah dolandırır. Amma zəng eləyib, məcbur eləyir ki, səni yoxda sən qazanmırsan da, toy yox, şey, hardan dolanırsan. Adama elə dəstək olurlar ki, istər-istəməz adam ruhlanır. Kartını göndər, ora bir 5-dən 3-dən vurun. Pandemiya vaxtı. Yaman sağ ol, mənim də dostlarım, mənim. Allah canına sağ olsun. Mənada kömək olurlar. Allah var eləsin. Elə bizə dəyər verin dostlarımızın. Naibə xanım, bu günləri danılmaz bir faktıdır. Milano hospitalda çox gözəl fizioterapiyalar həyata keçirdirsiniz. Və oradakı aparat, elə robot test aparatı bəsdir, dayı dalın deyimində. Robot test aparatı dırnaqdan saça qədər insanı müayinə edir, həm də müalicə edir. Da gedib o otaqdan çıx bu müayinəyə gir, bu otaqdan çıx o bir müayinəyə gir. Belə söhbət yox, bir dəfəlik. Əlbə qoy çəbibə, gəl robot testdən keç, bil ki, nə var, nə yox da. Nə var, nə yoxu biləndən sonra da başlayacaq müalicəyə. Bu aparatlarla bağlı istəyir, danışarsınız, çox izləyicilərimiz bilmirlər. Bəli, çox, yəni əslində, robot testdən danışmaq çox yerində olur. Robot test aparatından elə birinci bir balaca danışaq ki, yəni biz konkret check-up aparatıdır. Bəli, robot test konkret check-updır. Yəni biz durub da bir-bir, siz demiş, bütün otaqlara göndərdikcə pasiyenti ki, get kardioloqdan da keç, get falan, get bu analizi ver, bu analizi ver. Onun yerinə həm pasiyent yorulur, həm xərc olaraq çox artıq çıxır. Və biz robot testdə hüceyrə səviyyəsində belə nə problem varsa, olubdursa, nə xəstə
xəstəlik keçirmisənsə, indidən sonra nə xəstəlik keçirə bilərsənsə, hansı səni hansı təhlükə gözləyirsə, ona qədər robot test aparatı bizə xəbər verir. Və məsələn hansı belə deyək elementlər, mikroelementlər hansı səviyyədədir qanda. Hətta bir diyet proqramı da sizin üçün çıxardır ki, yəni sizə konkret nələri yeyə bilərsiniz, nələr olar, nələr olmaz, nələr hansı xəstəliyə zərər verər. Və eləcə də yəni bunu düzdür, terapevtlər daha çox təbii ki praktikalarında daha çox istifadə etmək şansları var. Bizdə məsələn bizdə də yenə də məsələn bəzən pasiyent gəlir, deyir ki, yəni bilmirəm məndə şəkər varmı, məndə falan şey varmı, heç bir şeydə məlumatı yoxdur, sadəcə gözüm. Yəni biz elə xəstəni durub bir-bir başqa-başqa analizlərə göndərməkdənsə birinci növbədə göndəririk robot testə. Və onun nəticəsinə görə qərar veririk ki, buna artıq müayinə ehtiyac varmı, yoxmu? Yəni artıq israf olaraq, yəni maddi olaraq xəstəni əziyyətə salmamaq üçün ən yaxşı müayinə metodudur. Yəni bir dəfəlik müayinə olunur və nəticəyə də uyğun müalicə yazılır. Bundan əlavə də robot testin terapiya deyilən bir müalicə, bir hissəsi də var ki, bizim göz xəstələrimizdə də bu çox gözəl istifadə olunur. Nevroz xəstələrində çox yaxşı effekt verir, göz xəstələrində yenə də. Bizim görmə sinir xəstələrində çox mükəmməl effekti var moroterapiyanın. Və bundan əlavə fizioterapiya dediyim, bayaq dediyim kimi xüsusi bir şöbəmiz var ki, yəni bir mərtəbə sırf bu şöbədir ki, fizioterapiya şöbəsi, hansı ki burada biz aparatlarla, mən daha çox görmə sinir atrofiyasına, hansı xəstəliklər ki indiyə qədər yəni biz konkret onun müalicəsi yoxdur deyirdik. Yəni görmə sinir xəstəlikləri və yaxud göz dibi xəstəlikləri, torqişan xəstəlikləri, şəkərli diabetdən nəticəsində, yəni diabetik retinopatiyalar zamanı biz deyirdik müalicəsi yoxdur. İndi amma ürəklə deyə bilirik ki bizdə aparatlarla biz onu müalicə edə bilirik və görməni az da olsa geri qaytara bilirik. Demirəm mən sizə ki 100% nəticə deyə bilmirəm, amma bir xeyli nəticə ilə geri qaytara bilirik və xəstələrimizi biz daha çox yəni şəkərli diabet xəstələrini və digər dediyim göz dibi xəstəliklərində biz xəstəyə dediyim kimi daha çox palatada yatmağı, xəstəxanada yatmağı məsləhət görürük. Həm gəlib getmək baxımından rahat olur xəstə üçün. Həm bizdə orada konkret məsələn endokrinoloqumuz olsun, nevropatoloqumuz olsun, yəni konkret xəstəyə nəzarət eləyir. Tamam. Bir sualımız da var. Reklamlara da az qalmışıq. Tamam. Yox, hələ 2 dəqiqə var. Bir izləyicimiz yazır bizə ki, 5278 nömrəsinə salam qardaş, necə sən? Təşəkkür edirəm. Çox sağ ol. Ucardan yazıram sizə. Xahiş edirəm oxuyun. Mənim gözümdə astakinizm xəstəliyi var və görmə faizim 0.4%-8-dir. Müalicəsi varmı? Astigmatizmin bizdə bəli müalicəsi var. Aparatlarla bizdə görməni, yəni məsələn o 10%-dən xəstələrimiz var ki, 100%-ə qədər qaldırmışıq nəticəni. Və bəli, artıq onda 100 deyə bilirəm ki, 100% qarantiyə ilə deyə bilirəm ki, bəli 100% görməni qaytarmaq mümkün olur astigmatizm xəstələrində. Gördüyünüzdə? Yox, dərəcəsini tam dəqiq özü deyə bilmir. Yəni 0.4 dəqiq bir şey. 0.14 yox. 0.4 bir də 0.8 var. 0.8 40-80% mən belə başa düşdüm ki, çünki onun yenə də dəqiq özü məlumat verməyə dəqiq deyil də. Amma belə yəni o qədər də çox da aşağı zəiflik deyil, amma var zəifliyi və bəli, müalicə ilə o xəstəni 100% qaldırmaq mümkündür. Müraciət edir. Bəli, 100% qaldırmaq bu xəstə üçün mümkündür. Gəlin. Sabah ki, bir müayinə eləsin. Nə vaxtsa siz buyurun, gəlin. İnşallah, Allah qoysa. İnşallah, işlərinizi yoluna qoyun, gəlin. Mütləq, müalicə etdirmək lazımdır. Gözlə oyun oynamaq olmaz. Çünki göz insanın, nə bilim, işıqdır da, yəni işıqdır deyir. Gözün olmadı da, nə oldu? Təsəvvür eləyin ki, gözün görmür. Allah uzaq alasın. Allah ilə alasın. Mənim bir qohumum var idi. Bax, o qədər səhlənkarlıq ucubatım. O günlər atıma deyirəm. Deyirəm ki, səhlənkarlıq ucubatımdan, səhlənkarlıq düz onları Sovet hökuməti illərində idi də. Nə bilim, bildiyim dedəncinin yanına qalan deyirəm. Mən uşaq idim. Rusiya, başqa ölkələrə zatlar apardılar. Elə Bakının özündə müalicələr elətdilər. Uşaq görürdü. Bizi nə yaşıtdı? Ömrə başda oynayırdı həyatda zatda. Ondan sonra bunun gözü tamam şey oldu. Sən dinlə. Gözü kör oldu. İbnin oğludur. Mən uzun illərdir görmürəm onu. Amma bir hüzür mərasimində evdən işdən uzaq olsun hər kəsə. Orada gördüm gözün içi böyüyüb elə bir hər gözünün içinə
balaca bir yumurta koymuşsam, böyle fırtlayıp kabağını ayağa. Çok güman ki onda miyopiya olubdu, zayıflik olubdu. Ve get-gede büyüdükçe artıb. Artdıqca da gözü irəliyə doğru çıxır bu xəstəliklərdə. Bir də yəni zob xəstəliklərində elə bir şey olur ki, yəni ekzoftalm deyirik də zob xəstəliyində irəli çıxma olur. Və bir də ən çox rast gəldiyimiz dediyim ki, miyopiyalarda, yüksək dərəcəli miyopiyalarda zamanla da yaş ötdükcə də, yaş artdıqca da artır o miyopiya. İndi ümumiyyətcə görmür. Bir indi yox, artıq eynəkdə geyimir. Eynəkdə geyimir, məsələn, əllə bilir, əl fəhmi ilə bilir. Və onu deyirdim də, əlin pulu sürtür, bilir ki, bu neçə manatdır. Evdə, məsəl üçün, işıq lampıçka, məsəl üçün, yanmır, əl fəhmi ilə lampıçkanı yandırır. Gedir elektrik cəryanını bərpa edir. Dəhşətli bir möcüzəvi. Ümumiyyətlə, o görməyən insanlarda, digər, ümumiyyətlə, tək görmə yox, his duyğu orqanının hansında ki problem var, biri tamamilə işləmir deyək. O, digər duyğu orqanları o qədər güclü inkişaf edir ki, insanlarda. Bəl. Onlar üzərində çox normal insan, normal insanlardan da yaxşı idarə edirlər. Təsəvvür edin ki, əziz tamaşaçılarımız, nə belə pisimasın, özü çimir. Mən əvvəllər elə bildim ki, onu kimsə çimdirir də, görməyən adam necə çimdirir. Özü üzünü təraş eləyir. Ondan sonra özü sanuzel otağına gedir, gəlir, özü əynin başını dəyişir, yığır. Yəni bir adamı... Özü idarə eləyir. Hə, özü idarə eləyir. Qapını açır, çıxır çölə, havasını dəyişir. Allah kömək olsun. Yəni o qədər güclü inkişaf edir ki, bu tərəfdən Allah kömək olsun. Ləmiş içində bir kəşk var, deyirəm, görəsən o düzələr, məsəl üçün. Bir dəfə göndərin müayinə eləyək, bəlkə nəsə biraz da olsa köməkliyə eləmək. Bir dəfə göndərin biz müayinə eləyək, bəlkə bir nəsə bir işıq olsa da biraz köməkliyə eləmək olar. Bəlkə Nabi xanım bir gün qoyun maşına. Bir gün götürün gəlin. Sadəcə bir... Nə köməklik mümkündürsə eləyək. Belə ümidlərlə, xəyallarla gəlməyək də, yola çıxmayaq. Sadəcə olaraq bir işarət adam hiss eləsə, təsəvvür ki, bir insan gözlüb onun gözünün açılmağında sən... Balaca da olsa nəsə. Ondan böyük xoşbəxtlik olsunuz. Onu maşınıma qoyub gətirəcəm. Bir dəfə gətirin, bax, mütləq gətirin, bax. Reklamlar da əziz tamaşaçılarımız efirdə. Reklamlardan sonra davam edəcəyik bizdən davam. Davam edirik. Bir siz nədən danışırıq reklamlarda əziz tamaşaçılarımız? Mehdidir ki, bir balaca. O deyirlər ki, kişinin balkonu var, amma yalan söhbətdir. Balkon zad lazım deyil. Adam diskomfort olur. Nə geyim yaraşmır bu bir. İkinci, sağlığı və səhhəti və ziyanlığı. Üçüncü tərəfdən, nə bilim, hər şey ziyandır da. Artıq ət nəyə lazımdır? İnan ki, paltarları mənim olmuş. Almışam, bir dəfə, iki dəfə geyinmişəm, qalıb evdə. Onu yeyəsən, əməkdir? Yəni, vaxtsız yeyirik də, biz gecə saat 2-də, 3-də. Bax, indi, demir belə deyir. Mən yiyən deyirəm, çörək dadım yadımdan çıxartmışam da, çörək nə cür olur. Bir dənə səhər tezdən yerim, balaca yeyirəm də. Yox, yox, ət yeyirəm. Bir həkim var, deyir, qırmızı ət yemirəm. Deməli, bir balaca çörək yeyirəm səhər tezdən, bir onu qurudram hissedirəm, biraz kalori söyləyirəm, onu da yeyirəm. İndi sən təsəvvür edirəm ki, gəl ay başlıq edirəm, axşam saat 12-də ürəyim sıyrılır. Evdəkilər da mənə gülürlər, deyirlər, bu gün də pozuldu pəhərizim. Bak, gün ərzində heç nə yemirəm də. Axşam deyirəm, yox, nəsə yeməliyəm, özə öyrəm acınam. Hiss edirəm ki, mədəm də... Düzgün eləmirsin, dərsində az-az tez-tez qidalarsa, acmazsın. Mən deyirəm, saat 5-də, 6-da sən yesən, acmazsan. Mən gəl, otdum axşam, çörəksiz olsa da biraz mədəmi ağlatdım. Gecə də yiyəndə... Tezik, o daha çox, hə. Kökəldir insan. Həm yata bilmir, adam yata bilmir, rahat. Dedim, qatıq yiyeyim, qatıq da adamın beyanı hapsindir, qaraq. Mən gecə saat 1-dən, bizdə belədir, saat 1-dən gələrəm evə. Oğlum, bir toydan gəlmirsən, toyda yet. Deyirəm, orada yiyə bilmirəm, vallaha, canım, bir şeylə. Baxıram ki, baxma da, indi adam birə pis səslənməsin, tanıyırlar birilər, adamın ağzına, üzünə baxırlar. Mən istəmirəm, kimsə mənə baxıb, baxıb, mən yemək yiyin, iştahlı yeyirəm. Deyirəm, yox, əşək, özümü saxlayım, gedim evdə peynir çöləyim, kebab qalır qabağımda, yiyə bilmirəm. Gələm evdə, nə varsa Allah verəndən bir tikə yeyirəm, amma toyda yemirəm. Nə baxım, çox qidalan, həddindən artıq aşırı qidalanmağın da gözə ziyanı var. Əlbəttə, ümumiyyətlə, piylənmənin gözə ziyanı var. Adi gözün üzərində bəzən görürsünüz, insanların da görünür göz qapaqlarının üzərində xantelazmalar çıxır, pi toxumaları çıxır. Bəli. Onlar hamısı xolesterinin artıqlığından əmələ gəlir və yaxud gözün içərisində lipomalar yaranır. Hətta göz dibində belə. Deyir, yediyin sənin gözündən gəlsin, elə, o söhbətdir. Yox, belə bir söz deyirik. Biz o xəstəyə adətən deyirik, yediyin gözünə çıxıbdır. Həqiqətən də, yəni, xolesterin artıqlığı yaranır.
yaranır. Xolesterin artıqlığının da sayesinde elə bir problem yaranır. Göz dibinə, hətta göz dibində belə pil cisimcikləri görə bilirik bəzən. Yəni, bəli, o dərəcədə. Və yaxud da ki, belə deyim də, yəni blefaroplastikaya gəlir pasiyentlər. Yəni, göz qapağının sallanması, üst göz qapağının sallanması. O daha çox qapağın altında pil toxumasının əmələ gəlməsi nəticəsində yaranır. Qapaq, biz onu əməliyyat edən zaman oradan nə qədər əlavə pil toxuması götürürük. Pil toxuması çıxardırıq. Çünki o bizdə, yəni belə deyək, yeməyimizdən də əlavə biz məsələn zeytun yağı istifadə etmirik, kərə yağı, nehrə yağı, yəni bizim ən sevdiyimiz əslində amma ziyanıdır. Yəni bu baxımdan ziyan eləyir bizə. Yəni biz onu da yetəri qədər, yəni belə deyək, normal ilə istifadə etmədiyimizə də görə xolesterin qalxır gələcək bəli. Onda da bu problemlər çıxır gözdən. Nəvi xanım, bilirsiniz, nədən istəyirəm danışasınız? Bu çəp gözlükdən və bir də bizim balaca uşaqlarımızda, deməli, balaca uşaqlarımızda eynəyə keçmə məsələləri var. Yəni, neçə yaşından sonra onlar eynəyə keçməlidirlər? Ümumiyyətlə, balaca uşağın, balaca deyəndə, belə deyim də, yetkinlik yaşına çatmamış, hətta 16-15 yaşında uşaqların onlara göz əməliyyatları normaldırmı? Məcən gözə müalicə normaldırmı? Bax bu barədə istəyirəm danışasınız. Bir də gözdəki çəpliklər neçə yaşına qədər ortadan qaldırıla bilər? Deməli, görmə zəiflikləri əslində anadan gəlmə də ola bilər, sonradan qazanılma da ola bilər. Anadan gəlmə görmə zəifliyi varsa pasiyentdə, o mütləq, yəni ilkin lap deyərdim, yəni 1 yaşından uşağa müalicəyə başlanılmalıdır. Yəni ilkin olaraq dərman və yaxud da ki 3 yaşdan sonra aparatlar, 3 yaşa qədər aparat istifadə edə bilmirik, 3 yaşdan sonra aparatlar və dərmanlar və mümkündürsə eynək, lazımdırsa eynək, lazım deyilsə müalicələrlə görməni bizim yəni biz məcburuq. Yəni bizim borcumuzdur ki, görməni nə ilə olur olsun qaldıraq. Yəni bunu eynəklə bacaraq, bunu dərmanla bacaraq. Yəni bunu hansısa bir müalicə metodu ilə bacarmalıyıq. Yəni bunu da ilkin yaşda başlamalıyıq anadan gəlmələrdə. Sonradan əmələ gələn zəifliklərdə isə yenə də olduğu kimi. Yəni zəiflik başlanılan vaxtda müalicəyə başlanılmalıdır və aparatlarla müalicə ilə görməni qaldırmaq mümkün olur. Yox, mümkün deyilsə eynək təyin edirik adətən biz və 18 yaşadan əməliyyat təəssüf ki mümkün deyil. 18 yaşdan sonra bəli, eynəklə və əməliyyat eynəklə gördüyü görməni verir pasiyenta. Bunu bütün pasiyent dərmiz bilməlidir. Yəni eynəklə xəstə nə qədər görürsə o qədər görəcəkdir. Ona görə də lazımdır bizim o yaşa qədər qarşımızdakı əsas məqsəd odur ki, göz tənbəlliyi yaranmasın, amblopiya yaranmasın. Yəni eynəklə 100% görmə yaradaq. Ən vacib olan faktor bizim üçün odur. Çəp gözlüyü də Çəp gözlüyü də nə? Çəp gözlüyü də yəni həmişə dediyim kimi çəp gözlüyü müalicə etmək hər yaşda mümkündür. Yəni qısa olaraq bunu deyim ki, çəp gözlükdə yəni yaşı önəmi yoxdur nə mənada, yəni əməliyyat olmur. Bəli, amma mütləq vaxtında. Nömrəni görürsünüz, Nayvə xanımın qəbuluna 25% endirim var. Və bütün əməliyyatlarına, bütün müalicələrinə 25% endirim. Bilirsiniz hansı musiqini istəyirəm? Yenə aşk qaynıyor. Mehdi gəl. Yenə aşk qaynıyor. Aşka düşənlər üçün. Thank you.
Teşekkürler Mehdi. Mehdi neçə dənə gitaran var? Gəl əyləş. Mənim evdə 3 dənə var. Bunlar əlavə? Bəli. Biri qırmızıdır. Yox, qırmızıdan qutarmışıq. Qırmızı yox. Qırmızı hamıda var. Akustik gitaran var. Bura buyurun. Bir dənə də mən özüm bir neçə il bundan qabaq Yaponiyada özüm üçün bir gitara yığılmışam. Özümə aid. Bunu da bizim gözəl dostumuz, Allah canını sağ eləsin, Şərt müəllim yığıbdı bunu. Bu bərdəli fikirə? Xeyr, Cəbrayildandır. Yəni, şəhərdə işləyir, yəni öz əl işləridir. Və Azərbaycanın yeni elektron alətidir bu. İlk. Fitar gedir bu. Gitar? Fitar. Fitar. Yəni, fitar Fikrətin telləri. Yəni, bu... Haa, fitar, fitar. Sağ olsun, yəni, gözəl alətidir. Biz bu nəyə burasında? Bu səsdən ötüründür, yəni ekvalaz idi səsini. Hə, bilirəm. Dəyişməyədir. Maşallah, maşallah, Mehdi. Geçəndi, yaraşıqlı. Özün kimi də kitaran var, yaraşıqlı. Allah köməniz olsun, çox sağ olun. Mətəri yaraşıqlı, boşaq kitaran. Bir kitara canlıq şeyləm, nə, belə uzaqdan çəkəyim. Emişqə, bilirəm, belə çəkir. Nam, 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 nam. Allah rəhmət eləsin, Rəmiş müəllimə. Allah rəhmət eləsin. Buradan Gülünü də salamlayıram. Çağıracağım Gülü sən efirə. Geçən gün pişirdiyim, pulovdan pişirib gələrsən. Rəhmətli ilə geçən burada pulov pişirib yetmişdi. Allah rəhmət eləsin, Nofələ, Rəmişə. Bütün dünyadan keçən sənətkarlarımıza. Gəni, gəni, rəhmətlər. Naibə xanım, bir məqamı da istəyirəm. Vaxtımız az qalıb. Naibə xanım danışsın, sonra reklamlardan danışıb İFA ilə bitərdik ama. Bilirsiniz nəyə bilmək istəyirəm. Bu dəqiqə çox insanlarımız var ki, məsəl üçün, fərqində deyirlər. Gözümüzdə zəifliyi var. Biri deyir, iynəni saplaya bilmirəm. Biri deyir, nəsə, elə bir yaxşı görmürəm. Biri deyir, məsələn, deyirsən, ala falan şeyi yaz, deyir, gözüm görmür. Müayinələrə gəlmirlər bunlar. Elə bir fərqində deyirlər ki, bunların gözündə doğrudan bir problem yaranıbdır. Bax, o xəstələrimiz artıq nə vəziyyətdədirlər? Bir insan iynəni saplaya bilmirsə, məsələn, öz xəddini özü başa düşmürsə yazdığına və yaxud kitab oxuya bilmir, telefondan ən iri şriflərə qoyur, ən iri ölçüdəki şriflərə qoyur. Bax, o insanlarımıza istəyirəm buradan səslənəsiniz. Əslində, yaxını zəif görən insanlar müəyyən yaşda, əgər 40 yaşdan sonra başlayıbsa yaxın zəifləmə, biz gözləməməliyik ki, bu düzələcək. Elə bir xəstəlik yoxdur ki, yəni, çünki gözümüz qocalıbdır artıq. O deməkdir ki, yəni 40 yaşdan sonra artıq gözümüz qocalıbdır. Və bu göz, biz özümüz cavanlaşa bilmədiyimiz kimi, gözümüz də cavanlaşa bilməyəcəkdir və ona görə də tədbir görmək lazımdır. Ya eynək mütəyyən etmək lazımdır, ya hansısa dərmanlar mı, ya aparatlar mı, müalicələrə çalışmaq lazımdır. Və oftalmoloqa, ən əsas oftalmoloqa müraciət etməlidirlər ki, bu müalicələrə çalışaq ki, nə bərpa eləyə bilirik, nə qədər düzəldə bilirik, düzəldəcəyik, düzəldə bilmədiyimizi isə eynəklə bərpa etmiş olacaq. Və bütün bunlar üçün də gecikməmək lazımdır. Bu bir. İkincisi, uzaq zəifliyi. Əsas bizim qorxduqlarımız uzağı zəif görmədi. Yəni, yaxını bu yaşa bağlıdır. Uzaq zəifliyimiz, əgər uzağı görmürsə, məsələn, bəzən olur ki, xəstə televizora baxır, televizorda görmədiyini hiss etmir. Çünki televizor ekranı otağın ölçüsündən böyük olur normaldan. Və xəstə bunu bilmədiyi üçün düşünür ki, deyir, televizorda hər şeyi görürdüm. Lap bircə xırda hərfləri görmürdüm. Əslində, yox. Məsələn, soruşursan, televizor kvadrat olaraq otağın kvadratından böyükdür. Bu da şərtdir əslində. Yəni, və yaxud da ki, televizorun ara məsafəsi çox yaxın məsafədir və ona görə görür deyə hiss eləmir ki, mən zəif görürəm. Ona görə də ümumiyyətlə, əslində, hər bir insan ildə bir dəfə check-up göz müayinəsindən keçməlidir, oftalmoloji müayinədən keçməlidir. Heç olmasa ildə bir dəfə. Yaxşı, bunu etmiriksə belə, heç olmasa bir balaca torlaşma, məsələn, deyir ki, marşrutun nömrəsini seçmirəm. Bu artıq ciddi zəifləmədir. Çünki marşrutun nömrəsini bilməmək, gələn avtobusun nömrəsini bilməmək yetərli qədər ciddi proses sayılır və bunu bilirsinizsə, bunu hiss edirsə və yaxud gecə dumanlanır, maşın sürən insanlar deyir ki, gecə qarşıdan gələn maşının nömrəsini seçə bilmirəm və yaxud tam rəngini seçə bilmirəm. Bunlar artıq o deməkdir
təbii ki bizim gözümüz zəifliyibdir və biz göz həkiminə müraciət etməliyik. Yəni bütün əslində buradan bütün insanlara səslənirəm ki, gecikdirmədən vaxtında əgər bizdən yaxşı nəticə istəyirsinizsə, bizdən yaxşı görmək istəyirsinizsə, özünüz də məsuliyyətli olun və vaxtında həkimə müraciət edin ki, biz də sizin yanınızda üzü ağlaq. Qalmayaq daha doğrusu. Hörmətli tamaşaçılarımız, Naibə xanım Milano VIP hospitalında çalışır, əlaqə nömrələrini görürsünüz. Qeydiyyatdan keçmək, qəbula yazılmaq istəyirsinizsə, aşağıdakı telefonlarımız aktivdir. Qeydiyyatdan keçin, qəbula yazılın. Bütün müayinələrə və o cümlədən həkimin qəbuluna 25%-ə qədər indirimdən də bu bayram münasibəti ilə faydalanın. Bakıda Əhməd Rəcəbli 1 drop 21-də yerləşir. Nərmanov metrosunun yaxın ərazisidir Milano Hospital. Təşəkkür etmək istəyirəm Agromala. Agromal, bilirsiniz, Özbəkistanın Azərbaycana gətirilən geyimlərdir. Hamam dəsmalları, hamam xalatları, uşaq geyimləri, coraplar, böyüklər üçün olan geyimlər, alt geyimləri, üst geyimləri nə istəyirsinizsə kilo ilə də. Kilosu 12 manat və kilosu deməli 16 manat. Çünki əvvəllər qiymətlər belə deyildi. İndi bayramla əlaqəli olaraq onlarda da bir kampaniya start verilib və həm də bayramla əlaqəli yeni mallar bugün açılıb. O kiplərdə gəlir axı fabriklərdən birbaşa. Bugün mütləq gedin, mən də verilişdən sonra gedəcəm. Səstirəm özümə təzə bir şeylər alım. Təşəkkürlər. Sumqayıtda 41 ada yerləşir. Köhnə yarmarka ərazisindədir. Çox asan və rahat yerdədir. Mənim saf boyalarına təşəkkürlərim olacaq. Saf boyaları kreditlə, tək şəxsiyyət vəsiqəsi ilə bu boyaları sizə verir. Bəs salam. Ayda 100 manat, 100 manat ödəyə bilərsiniz. Silikonlu boyalardır, Mehdi. Çöldəki nəmi, rütubəti içəri ötürmür. Çöldəki nəmişliyi, nə qədər nəmişlik ərazidə yerləşirsinizsə yerləşin, heç bir nəmişlik evin içinə daxil olmur. Bu boyalar mükəmməl boyalardır. Tərkibi silikonludur. Paraşoklu su düzəldin, yuyun. Təşəkkürlər. Təşəkkürlərim olacaq Merinos xalça dünyasına. Deməli, 350 manatlıq xalça dünəndən artıq olub 75 manata. 3-ün 4-ə, 2-nin 3-ə olan xalçalarından söhbət gedir. Gəlin Sədərək bazarına, Merinos xalça dünyasına. Bütün bu şərtlərin hamısı Gəncədə, Heydər Əliyev prospektində yerləşən xalça dünyası mağazasında da keçərlidir. İpəklər, tüllər, söhbət pərdələrdən gedir. Orada da qiymətlər 3-5 manat arası dəyişir. Evinizə pərdə almaq istəyirsinizsə, tül almaq istəyirsinizsə, xalça almaq istəyirsinizsə, Merinos mağazalar şəbəkəsindən alın. Əhməd müəllimlə əlaqə saxlayın. Mükəmməldirlər. Patron tumlar da bizimlə bərabərdir. Ən dadlı, ən təmlı tumlar patron tumlarıdır. Bunu deməyə ehtiyac yoxdur. Çünki ölkədə günə baxan tumları çox ola bilər. Amma patron tumları nömrə 1-dirlər. Sağ olsun, Elşad müəllim, Əbdülxalid, Rasim müəllim. Hamısını salamlayırıq, dəyərli dostlarımızla. Və təşəkkür edəcəm, deməli, Woodpecker Nəzrin Mebel Salonuna. Evinizə mebel lazımdırsa, yataq otağı ilə qonaq otağı mebel ikisi bir yerdə 2700 manatdır. Həzə Aslanov metrosunun arxa çıxışıdır, Məhəmməd Hadi 66. Belə də kreditlə də verirlər, ayda 100 manat ödəyə bilərsiniz. Mehdi, gitar abı götür, gəl. Əziz tamaşaçılarımız, bugünlük bu qədər. Öyle oturunu da ifade edersen, bil olsun. Bugünlük bu kadar. Özünüze yaxşı baxın. Sabahları eyni saatte, eyni vaxta yine de evinizin, ailenizin qonağı olacağı Doğma kanalımızda beni gözlemeyi yaddan çıxartmayın. Özünüze yaxşı baxın.